Nikol Pashinyan 2 il yarımdır ki, müharibənin Azərbaycan tərəfindən beynəlxalq ictimaiyyət qarşısında əsaslandırılması üçün mümkün olan hər şeyi edib. Telegraf.com xəbər verir ki, bunu Ermənistan Milli Təhlükəsizlik Xidmətinin sabiq direktoru David Şahnazaryan deyib. O bildirib ki, Qarabağda hərbi əməliyyatlar zamanı müəyyən gedişlərin qəsdən təşkil edilmədiyinə inanır. Qələbə qazanan generallar komandadan tamamilə uzaqlaşdırıldı. Xarici qüvvələrin Paşinyanı niyə hakimiyyətə gətirməsi döyüş zamanı tapşırıqları yerinə yetirməsi ilə bağlı bir çox fakt mənə inandırdı. Bu səbəbdən də İravana qayıdaraq açıqlama verdim. Bildirdim ki, bu proses dayandırılmasa fəlakət qaçılmazdır. Bütün bunlar həyata keçirilən proqram idi. Onun əsas hissəsi də indi Paşinyanın rəhbərliyi etdiyi xarici qüvvələr tərəfindən həyata keçirilir. Türk kəşfiyatı daxil olmaqla bir neçə ölkənin kəşfiyyat xidmətləri bu proqramı 2014-2015-ci illərdə hazırlayıb. İstintaq həm Paşinyanın hakimiyyətə gətirənləri, həm də maliyyə məsələlərini araşdırmalıdır. Əminəm ki, 2018-ci ildə mitinqlər kütləvi alınmağa başlayanda səlahiyyətlilər bunun xarici qüvvələrin təşkil etdiyini başa düşüblər, amma çıxış yolu olmayıb. Əslində Apryelin 17-sinə qədər mitinqlər çox olmurdu. Üstəlik, aksiyalara maksimum 3000 nəfər qatılırdı. Az sonra bu sayı kəskin artdı. 100-200 min toplandıqdan sonra Ser Sarkisyan istəfaya getdi. David Şahnazaryan xatırladıb ki, hələ Paşinyan inqilabı zamanı bu prosesin Qarabağə qarşı yönəldiyini bəyan edib. Amma çoxları bunu ifrət yanaşma kimi qiymətləndirir. Paşinyan komandası Türkiyə və Azərbaycanın maraqlarına xidmət edir. Bu 5-ci kolon Azərbaycanın 1 nömrəli ortağıdır. Üstəlik, bunlar Azərbaycan ordusundan daha böyük təhdiddir. Müharibənin dayandırılması bu siyasətin bir hissəsidir. Müharibə 44 gün davam etdi, amma cəbhə xəttini sabitləşdirmək üçün heç bir təlimat vermədi. Moskvanın təkliflərini bir neçə dəfə rədd etdi. 3 və 11 oktyabrda Paşinyana bir Avropa ölkəsi tərəfindən dron əleyhinə sistemlər göndərilməsi təklifi də qəbul olunmadı. Çünki Paşinyan razılığa gəlmişdi. Şahnazaryan qeyd edib ki, Milli Təhlükəsizlik Xidmətinin direktoru olan şəxsin indi niyə Paşinyan müharibəni dayandırmadı sualını verməsi onu məyus edib. 2018-ci ilin 4 dekabrında mətbuat konfransında bəyan etmişdim ki, Nikol Pashinyan hakimiyyət qarşılığında Qarabağla bağlı razılaşma əldə etdi. Elə həmin gün Milli Təhlükəsizlik Xidməti fikirlərimdə cinayət olduğunu elan etdi və mənə məktub göndərdi. İndi Milli Təhlükəsizlik Xidmətinin direktorunun müharibənin niyyət dayandırılmadığını anlamaması çox qəribə haldır.